Təmir xərcləri. Salam, xanımlar və cənablar. Bu gün biz təmirə çəkilən xərcləri araşdıracağıq. Əvvəlki dərslərdən bildiyimiz kimi, təmirə çəkilən xərclər dəyişən xərclərə aiddir. Bu o deməkdir ki, onlar istifadə artdıqca artır. Beləliklə, təmir xərclərinə nə aiddir? Təmir daha dəqiq olsaq, qırılmış və ya köhnəlmiş hissələrin bərpa edilməsi başa düşülür. Məsələn, traktorun mühərrikinin, işıqlandırılmasının təmiri, təkərlərinin və ya aynalarının dəyişdirilməsi və s. Bizim gücü 20 at gücü olan traktorumuz var. Məlumat kitabçasında bizim 20 at gücü olan traktorumuzun təmirinə çəkilən xərclər 1 saat üçün 8 avro 20 sent təşkil edir. Bu kəmiyyət istismarın tam müddətinin orta kəmiyyətinə uyğundur, yəni 10.000 saat iş ehtiyatı. Traktor nə qədər köhnə olarsa, o qədər də təmir xərcləri daha intensiv olaraq artır. Lakin bu həm də o deməkdir ki, əgər traktor təzədirsə, təmirə çəkilən xərclər aşağı olacaq. Gəlin təmirin dəyərinin istifadədən asıllığını göstərən qrafik təsvirinə baxaq. Absis oxunda biz traktorun işlədiyi vaxtları qeyd edirik. Ordinant oxunda isə təmirə çəkilən xərcləri. 100 saatda təmirə çəkilən ümumi xərclər 300 avro təşkil edir. Traktoru 2000 saat işlətdikdə bu dəyər 8000 avroya, 3000 saatda 1300 avroya çatacaq və sonra da belə davam edəcək. 10.000 saata dəyər 82.000 avroya bərabər olacaq. Burada biz 82.000 avronu 10.000 saata bölürük və 1 saatda təmirə çəkilən 8 avro 20 sentə bərabər orta xərcləri alırıq. Aşkar etmək olar ki, istifadənin əvvəlində 1000 saat istismar zamanı yalnız aşağı əlavə xərclər yaranır. Lakin istismar nə qədər çox olarsa, o qədər də təmirə çəkilən əlavə xərclər artır. Hər 1000 saat əlavə istismar zamanı üçün. Maşının yaşının artması ilə təmir xərclərinin artmasına dair təmir xərcləri üzrə cədvəl işlənib hazırlanmışdır. Bu cədvəl iki hissəyə ayrılır. Torpağın və məhsulun işlənilməsi üçün yüksək aşınması olan maşınlar və aşağı aşınması olan maşınlar, məsələn, traktor kimi. Bizim misalda biz traktoru nəzərdən keçiririk. Bizim üçün cədvəlin aşağı hissəsi daha vacib rol oynayacaq. Təmirə çəkilən xərclərdən cədvəli gəlin daha dəqiq araşdıraq. İstifadənin əvvəli sol sütunda verilib. Bizim halda biz yeni maşından danışırıq. Onda bizə İlk sətirlərə baxmaq lazımdır. Yuxarı sətirlərdə istehsal ehtiyatlarından istifadənin axırı göstərilib faizlə. Bizim misalda A fermeri üçün bu 50% uyğundur. Beləliklə, bizim iki düz xəttimiz orta nöqtədə kəsişir ki, orada bizim təmirə xərclər amilimiz durur. Bizim halda o 0.72 təşkil edir. Təmirə çəkilən xərclər amilini işarə edək. Biz təzə maşın alırıq və onu 5000 saat istismar edirik. İstehsal ehtiyatları isə 10.000 saat təşkil edir. Bu, 50% deməkdir. Bizim təmir xərclərimiz cədvəl üzrə 8 avro 20 sent təşkil edir. Bu 8 avro 20 senti bizim 1 saat ərzində təmir xərcləri amilinə vururuq. Bu, 5 avro 97 sent təşkil edir. Bəs biz 5000 saat istismarı olan və hələ 5000 saat da xidmət göstərə bilən işlənmiş maşın alsaq, bunlar necə görkəm alacaq? Burada biz yenə bizim təmir xərcləri cədvəlinə baxırıq. Burada biz birinci sətirdə deyirik, maşının istehsal ehtiyatının 50% daha istifadə edilmişdir. Bizim halda istifadə müddəti 100% təşkil edir. Bir halda ki, traktorun istifadə müddəti 10.000 saat olduqda bitir, iki xəttin kəsişməsini əmələ gətirir ki, burada təmir xərcləri amili 1 avro 29 sent təşkil edir. Təmir xərclərinin saatlıq dərəcəsi 10 avro 58 sent təşkil edir. O, 1 avro 29 sentin 8 avro 20 sentə vurulması yolu ilə əmələ gəlir. Beləliklə, nəyin yeni və ya köhnə maşın almağın daha əhəmiyyətli rol oynamasını müəyyən edə bilirik. İstehsal ehtiyatını tam istifadə edək, yoxsa qismən. Beləliklə, biz təmir xərcləri barədə öyrəndik. Diqqətinizə görə, sağ olun.